Aleykümselam ve rahmetullahi ve berekatuhu. Burada bir nəfər soruşur ki, qardaşlardan, Bakıdakı təkfirçi və xavaricilərin işlədiyi və ticarət etdiyi yerləri bilirəmsə, bunu WhatsAppda olan qruplarda qardaşlara yaya bilərəm. Mən bu məsələnin ilgili sənə tövsiyəm odur ki, sən fərdi şəkildə belə şeylərə addım atma. Belə şeylərə addım atma. Çünki təkfir etmək, təfsiq etmək, təbdi etmək, yəni kafirləşdirmə, fasiqləşdirmə və bidətləşdirmə məsələləri elm əhlinə aiddir bu. Sən belə şeylərə, madəm ki elm adamı deyilsən, madəm ki elm tələbəsi deyilsən sən, səndə dini təhsil yoxdur, sən belə şeylərə addım atma. Çünki sən xata eləyə bilərsən. Sən ola bilsin ki, nəfsinə görə danışasan. Ola bilsin ki, sən bunu prinsipə görə danışasan. Ola bilsin ki, əslində məsələni əhatə etməkdə xata etmiş ola biləsən. Ona görə belə şeyləri elm əhlinə buraxın, elm əhli danışsın. Əgər bildiyin bir şey varsa, sən onu elm əhlinə məsləhət elə. Əgər lazım olsa, elm əhlinə, özü elm tələbələri və yaxud elm adamları, onlar danışacaq bu məsələ haqqında. Amma sənin belə danışmağın bəlkə də düzgün deyil. Ona görə əgər bilsən, bir əlamət varsa, bunu elm adamları ilə, elm tələbələri ilə məsləhətləşmən lazımdır. Əgər lazım olsa da bunu onlar deməlidir. Çünki dəvətdə olan nəyi, necə danışmaq lazımdır, məsləhət və mənfəəti və şər'i hökmləri ən çox dərk elə bilən onlardır. Yoxsa fərdi şəkildə kim kimə gəldi, ağlına nə gəldi və necə görür belə yaymağa çalışası olsa, onda o zaman bir çox fəsadlara yol açılmış olar. Bu şər'i məsələdir, bu dini məsələdir. Xavaricilik və yaxud da sufilik və yaxud da rafizlik, bunların hamısı şər'i hökmlərdir. Şər'i hökmü də onu bilənlər danışmalıdır sadəcə. Qısa şəkildə mənim tövsiyəm odur ki, heç bir elm tələbəsi olmayan öz-özündən belə şeylərə addım atmasın. Əgər bildiyi şey varsa, elm əhlinə məsləhət eləsin və bu şeylər qoyun elm əhlinin dili ilə insanlara çatdırılsın, insanlara deyilsin. Vəssalam. Və ayrıca bilmək lazımdır ki, insan ağzından çıxartdığı hər kəlmə, yaydığı hər xəbərdən qiyamət günü hesaba çəkiləcək. Balacada da, balaca kəlmənin də, böyük kəlmənin də. La yuğadiru sagiratan və la kəbiratan illə əhsaha. Allah Azze və Cəllə Kəhf surasında buyurur ki, etdiyiniz hər böyük əməldən, hər kiçik əməldən hamısını Allah sizə sayacaq və onlardan hesaba çəkiləcəksiniz. Ona görə ehtiyat tərəfindən onu deyirəm ki, qardaşım, hətta haqsızlıq olmasın, kiminsə haqqına girilməsin, kim xaricidir, kim sufidir, kim rafizidir, kim nədir, kim hansı zəlalət firqələrə nisbət olur, qoyun bunu savadlı olan, elm adamları olan qardaşlar bəyan eləsin. Yoxsa fərdi şəkildə siz, madəm ki elm tələbələri deyilsiniz, belə şeylərə müdaxilə etməyin.